Həkim qəbuluna yazılıb gəlməyənlərə 15 gün ərzində eyni idarədən yeni təyinat verilməyəcək. Türkiyə Səhiyyə Naziri Fəxrəddin Qoca ardıcıl 2 görüşə gəlməyənlərə bütün şöbələrdə 15 gün müddətində görüş verilməyəcəyini açıqlayıb. Ən mühüm problemlərdən birinin xəstəxanalardakı təyinat pozuntuları olduğunu ifadə edən nazir bildirib ki, biz vilayət, xəstəxana və ya şöbələrdə yaşanan problemləri bilirik. Xəstəxana rəhbərlərimiz də bu məsələ ilə bağlı ciddi işləyir. Qoca bir aydan sonra tədbirlərin mərhələli şəkildə həyata keçiriləcəyini və sanksiyaların artırılacağını bildirib.